Azərbaycanda 6 ay 12 gün fasilədən sonra məktəblərin qapıları şagirdlərin üzünə açılıb. 2020-2021-ci tədris ilində pandemiya ilə əlaqədar dərslər həm əyani, həm də distant formada təşkil edilib. Bugün 1-ci-4-cü siniflər tədris ilinə əyani və distant, 5-ci-11-ci siniflər isə distant formada başlayıb. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrinin fəaliyyəti əyani olaraq həftədə 2 dəfə, digər şəhər və rayonlarda isə əyani formada həftədə 3 dəfə xüsusi tədris planlarına uyğun təşkil edilir. Bugündən distant formada tədrisə başlayan ali, orta ixtisas və peşə təhsili müəssisələrində də əyani formada təhsil bərpa olunana dək distant şəkildə tədris davam etdirilir. Ömrümə bir kiraqsan, qəlbimə bir soraqsan, yaddan çıxmayacaqsın, mən içməyəm. Bağban sambar dərənsən, gül çiçək bədərənsən, düz dərən ol verənsən, mənim içməlim, zəmat təsmədim.